biz nədən qorxuruqsa, illa ki o bizim başımıza gələcək. Başqa yolu yoxdur. Rədd olunmaqdan qorxduğu üçün döngü və döngü 1 il, 3 il, 5 il ara versə də illa ki o qorxuları hardasa yaşayır, reala çevrilir bu. İndi həmin insan bu rədd edilmə frekansında, qorxusunda olduğu üçün və özünə onu rədd edəcək adamları çəkir, gətirir. Şuuraltı enerji olaraq. Hətta Və sırf onun elə bir partnyor gəlir ki, bir müddət sonra ona deyir ki, mən səni istəmirəm, ayrılaq. Elə bir dost gəlir ki, onu bir müddət sonra günahlandırır durduq yerdə və onu rədd eləyir həyatından. İş yerləri elə bir iş yeri olur ki, bunu işdən atırlar, rədd olunur. Çünki onda elə bu qorxu var, rədd olunma qorxusu. Və ona görə də şuuraltı sırf rədd olunacağı nöqtələrə aparır onu bir müddət sonra. amma onun yüksəlişi o rədd olunmaqdan necə deyim də qorxusunu yenəndə başlayacaq. Bəli.